Mən heç vaxt arzulamıram ki, mənim bilmirəm, bəlkə də sözümdən bəzi sənət yoldaşlarım inciyər, kiminsə hansısa bir qadının həyatında qurulan bədbəxtçilik mənim həyatımda xoşbəxtliklə başlamasın. Olmayacaq da. Və kimsə gəlib mənə nəyisə xərcləyib, sonra yenə ora qayıdacaq. Aşağı düşürsə demək istəyirəm. Olsa da, olmasa da mənim özümünki olsun. İstəmirəm. Ona görə də mən həmişə əziyyət çəkmişəm. Haqqında da ömür boyu danışıblar. Hə, mənim özümün olsun. Adi bir, bu da olsa mənim olsun. Mən başqa bir insanın... İstəmirəm ki, orada... Mənə aid olsun. Mənə aid olsun. Çünki o gələnlərin hamısı gedəcək.